Macaristanın baş naziri Viktor Orban Moskvada səfərdədir. Bu, Avropa İttifaqı ölkəsinin rəhbərinin son 2 ildə Rusiyaya birinci səfəridir. Baş nazir səfəri məqsədini sülh missiyası adlandıraraq Moskvanın ikinci dayanacağı olduğunu bildirib. Baş nazir artıq Rusiya prezidenti Vladimir Putinlə görüşüb. Əvvəlcədən verilən xəbərdə danışıqlarda Ukrayna münaqişəsinin həll yollarını müzakirə ediləcəyi bildirilmişdi. Xatırladaq ki, Orbanın səfər öncəsi bu istiqamət açıqlamalarına Avropa İttifaqı rəsmiləri sərt reaksiya verib. Avropa İttifaqının rəhbəri Charles Michel bildirib ki, Macaristan baş nazirinin bütün Avropa İttifaqı adından Rusiya ilə danışıq aparmaq səlahiyyəti yoxdur. Ukrayna olmadan Ukrayna ilə bağlı hər hansı müzakirə aparıla bilməz. Avropa İttifaqı xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrell isə Orbanın Rusiyaya səfər üçün Avropa İttifaqından mandat almalı olduğunu qeyd edib, amma o mandat almayıb.